Digər tərəfdən 2025-ci ilə qədər ictimai nəqliyyatın sayının artırılması nəzərdə tutulur. Bakı Nəqliyyat Agentliyinin İdarə Heyətinin sədri Vüsal Kərimli belə bir açıqlama verib. Onun sözlərinə görə ötən il pandemiya ilə əlaqədar metro fəaliyyət göstərməyib, əsasən də avtobuslardan istifadə olunub və ümumilikdə gündəlik avtobuslarla 2,2 milyon insan daşınır. Vüsal Kərimli onda qeyd edir ki, 5 il ərzində avtobusların 46% yenilənib. Bu il və gələn il isə ümumilikdə 320 avtobusun gətirilməsi nəzərdə tutulur. Kərimli ödənişli parkinglərdən də sürücülərdən pul yığılması faktına da aydınlıq gətirib və o bildirib ki, paytaxt ərazisində tariflər müəyyən olunmadan parklanma ilə bağlı hər hansı bir yığım ola bilməz. Sədr onda qeyd edib ki, problemin aradan qaldırılması üçün 2028-ci ilə qədər mərhələli şəkildə işlər görüləcək və bununla bağlı pilot layihə hazırlanır. Hər halda Vüsal müəllim belə deyim, xidməti maşınla hərəkət edir və mən demək istəyərdim ki, ola bilməz deyilə bir şey yoxdur. Demək olar ki, hər küçədə hər kəsdən parkinglə bağlı pul yığılır. Küçədə dırnaqarası parkovşik dediklərimiz Bakı Nəqliyyat Agentliyinə yaxından uzaqdan aidiyyatı yoxdur. Bununla əlaqədar biz müvafiq orqanlara rəsmi müraciətimiz də olub. Və gəlin belə bir sual verim də, bugün Bakı şəhərində kim küçədə bir manatı elə belə yığa bilər? Bakı şəhərində tariflər tətbiq olunmadan hər hansı bir yığımın məsələsi mövzu ola bilməz. Mənim özümə də yaxınlaşıblar, deyiblər ki, burada biz Bakı Nəqliyyat Agentliyinin nümayəndəsi, mən o məsələnin sonuna qədər getmişəm, axırı polisdə qutarıb. Və nəticə etibarilə nə olub ki, deyilib ki, səhv eləmişik, belə deyirik. Məsələ isə bundan ibarətdir ki, küçədə qalan parkovşiklər, arxasında duran himayədarlar var və bu günləri parklama məsələlərini biz ortaya çıxardanda və bu sahənin şəffaflaşdırma məsələsini ortaya çıxardanda fərqli-fərqli istiqamətlərdən də bu istiqamətə qara piyar məsələsini gətirmək istəyirlər.